Azərbaycan insanında, Azərbaycan cəmiyyətində belə bir şey var ki, biraz əringənik. Biz ərinirik. Məsələn, evdə oturuq, filan şey olsaydı, biz onu əldə edərdik. Filan şey olsaydı, bunu əldə edərdik. Kimi fikirlər var. Biz o filan şeyləri tapmağa çalışdıq. Pandemiyadan əvvəl bizdə xidmət sektoru idi, restoran, pub sistemi idi. Bu işləri görürdük, şəbəkə yaratmışdıq, yəni 5 dənə məkanımız var idi. Bunların üzərində işləyirdik, daha çox belə deyirdi, kafe, restoran sektoru demək olar buna. Karantin dövrü bizim üçün çox problemlər yaratdı. Yəni, birinci məkanların bağlanması, işləmə saatlarının azalması bizim üçün böyük maniyələr yaratdı. Saatlar azalanda haradasa işləyə bilirdik, işimizi davam etdirə bilirdik. Artıq elə oldu ki, məkanların bağlanılmasına qərar verildi. Bağlanılmasına qərar verildikdən sonra məkanda olan bizim mallarımız, məsələn, 1 ay, 2 ay, 3 ay qaldıqdan sonra təbii ki, bunun istifadə müddəti bitir. İstifadə müddəti bitən malları atdıq, hamısı atıldı və bu bizim üçün çox böyük maddi zərbə oldu. Həddindən artıq maddi zərbə oldu. Və belə deyək, ən sonunda bu işləri buraxmağa qərar verdim və buraxmağa qərar verəndə artıq mənim 20-25 min manat borcum var idi. Yəni, çünki burada icarə haqqları, bəzi icarəçilər var ki, karantin rejiminin olub-olmaması onlar üçün yəni, önəmli deyil. Öz icarə haqqlarını istəyirdilər və yaxud da məkanı boşaltmağı istəyirdilər. Burada da, məsəl üçün, biz məkanı boşaltmağı seçə bilmirdik, çünki bizim ora yatırımımız var idi, biz ora təmir eləmişdik. Çox yatırım mallarımız orada var idi. Onları çıxarda bilməzdik. Ona görə yəni sonuna qədər belə deyək, dirəndik və ən sonda gördük, pes etdik. Yəni olmadı, alınmır gördük. Sonra dedilər sahibkarlara dəstək olacaq falan dövlətdən. Sonra mən oturub düşündüm ki, yetərincə yəni dövlət də maddi sıxıntılı. Mən özüm iqtisadiyyat məzunuyam, iqtisadiyyat oxumuşam. Yəni ölkənin iqtisadi durumuna baxdım, ölkənin pandemiyadan əziyyət çəkdiyini gördüm və belə deyək, bir vətəndaş kimi düşündüm ki, mən də yük olmayayım. Ya mən də bir dövlətə yük olmayayım. Bundansa mən yeni bir çözüm tapım, pul qazanmağa çalışım. İlk olaraq məsələn düşündüm ki, ya beynimdən keçənləri sizdən bölüşsəm, məsələn düşünürdüm ki, hər bir insan mənə tutaq 20 qəpik pul versə, sonucunda mən 100 min insandan məsələn 20 qəpikdən toplasam, bu yəni çox böyük maliyyədir. Amma sonra oturdum, düşündüm ki, mən kiməsə desəm mənə 20 qəpik ver, bu düzgün çıxmır. Mən elə bir şey eləməliyəm ki, bu insana bunu verməliyəm, bunun qarşılığında ondan 20 qəpik almalıyam. Və beləncədə mənim ağlıma gəldi ki, ən qəşəng insanların ən çox istifadə etdiyi corablar var. Ya belə mən maraqlandım, araşdırdım, axtardım ki, topdan ala biləcəyim corabçılar var. Corabçılardan o corabı alıb mən belə sata bilərəm pərakəndə. Sonra səyyar satıcılığa başladım. Bunları aldıqdan sonra başladım səyyar satıcılığa. Dediyim kimi hər bir corabdan 20-30 qəpik mənə pul qalırdı və belə deyək, insanların diqqətini çəkməyə bacardım. Sosial şəbəkələrdə hazırladığım plakatla, maşımın arxasına onu düzməklə insanları çox maraqlı gəldi. Hər kəs bunu paylaşırdı, hər kəs dəstək olmağa çalışırdı. Hətta belə bir şey deyim, ianələr olurdu. Pul göndərirdilər ki, bunu imkanı olmayan şəxslərə corab verin falan filan. Yəni, bu bizim üçün çox böyük, mənim qalxınmam üçün çox böyük dəstək oldu. Yəni, həm biz xeyriyyə işi görürdük, bizə gələn pullarla corabları imkansız şəxslərə, yolda olan, küçədə falan qalan insanlara paylayırdıq. Həm də ki, öz satışımızı edib, gündəlik, məsəl üçün, pulumuzu çıxarda bilirdik. Yəni, dayanmadıq. Bu, dayanıb dövlətdən dəstək falan bunu gözləmədik. Çalışdıq ki, özümüz sataq, özümüzü bu durumdan çıxardaq. Sonra bu corab satışlarını etdikdən sonra baxdıq ki, yəni bu corab satışı ilə tək olmur. Yəni biz başqa bir satışlar edəməliyik, başqa bir satışlar edib daha çox məbləğdə pul qazanmağı düşündük. Və bir də baxdıq ki, ölkədə digər bir problem var. İnsanlar, məsələn, operativ qərargahın falan bildirdiyi maskaları taxın, maskadan istifadə eləyin çağırışına məhəl qoymurlar. Yəni, bunu mən canlı şahidi oldum şəhərdə gəzərkən falan və düşündüm ki, ölkədə başqa cür dizaynlı, yəni qara maskalar falan var.
Baxdım, düşündüm ki, biz bunu sata bilərik, bu maskanı sata bilərik, amma bunu satan insanlar var. Yəni, müəyyən bir şey var ki, bunu pərakəndə satırlar. Bu maskaları topdan almaq üçün, yəni çalışdıq ki, hardan topdan ala bilərik, bu maskaları topdan aldıq. Topdan aldıqdan sonra, yəni biz də çalışırdıq maska sataq, amma belə deyək də, pərakəndə insanların diqqətini çəkə bilmirdik. Yəni, oturduq, düşündük, nə edə bilərik, nə edə bilərik və ağlımıza gəldi ki, insanların maraq dairəsində olan bir şey edə bilərik. Yəni, insanların, məsəl üçün, mən özüm sport məkanı işlətdiyim üçün bilirəm ki, bizdə Azərbaycanda futbol azərkeşləri həddindən artıq çoxdur və düşündük ki, maskaların üstünə futbol komandalarının loqolarını vuraq. Futbol komandalarının loqolarını vurduğumuzdan bir gün reklam bıraktık, yani Facebook'da özüm post paylaştıktan sonra həddindən artık bize çok siparişler geldi. İnsanların yani dikkatini çektiğimizi gördük. Həqiqətən insanların dikkatini bu çekirdi. Ve ondan sonra baktık ki, şirketlerin de hatta dikkatini çekebilmişik. Bazı şirketler var ki, öz logoların, maskaların üzerinde istiyorlar. Bazı ofisler, bazı şirketler. Ben içine bu işi devam ettirmeye çalıştık. Baktık ki, həqiqətən uğur elde edirik. Ve belə deyək, insanların maraq dairəsində olan bu maskalar... Bəzi insanlar yani qorunmamaq üçün deyil, hətta belə deyək, qorunmağı düşünmədən loqo olduğu üçün onu taxırlar. Və biz iki tərəfli qazancda olduq. Yəni bir cəmiyyətdə maskanın istifadə halı çoxaldı. Yəni belə düşünürəm, çünki özüm də artıq şəhərdə gəzərkən görürəm ki, insanlar bizim maskalarımızdan istifadə edirlər. İkinci isə biz burada maddiyyat qazandıq. Düzdür, çox böyük maddiyyat deyil, kiçik də olsa, amma qazanırıq. Həmişə qazancıdır. Və belə deyək, ideyanı gətirdi. Ondan sonra biz düşündük ki, biz insanların ehtiyacı olan şeyləri axtarıb tapmalıyıq. Yəni Azərbaycan insanında, Azərbaycan cəmiyyətində belə bir şey var ki, biraz əlincənik. Biz ərinirik. Məsələn, evdə otururuq, filan şey olsaydı biz onu əldə edərdik, filan şey olsaydı bunu əldə edərdik kimi fikirlər var. Biz o filan şeyləri tapmağa çalışdıq. Biz bu günləri kəşf edirik. Ancaq kəşf eləməyə çalışırıq, işimizi böyütməyə çalışırıq. Yəni bunu da kəşf etmək çox asandır. Yəni bizim ölkədə əslində pul qazanmaq çox asandır. Çünki insanlar dediyim kimi çox rahatlığına düşkündür. Rahatlığına düşkün olan insanların qapısına qədər neysə tapıb çatdırmaq lazımdır. Azərbaycan insanı düşünür ki, çox maddiyyat lazımdır bir iş qurmağa, amma mən sizi inandırım ki, mən bu işə başlayanda 100 manata borc tapmışdım, corabı almışdım və o corabları sataraq yəni bu günləri bu yöreye gəldik. Bu günləri bizim artıq ofisimiz var, artıq ideyalarımız çoxalıb, komandamız var. Yəni böyük komanda quruluq və belə bir şey deyim ki, biz sabahları, birisi günləri belə deyə bu komandaya biz başlamışdıq 2-3 nəfərsə, bizim komandamız artıq 6-7 nəfər və gələcəkdə bu komandanı biz 50-60 hətta daha artıq düşünürük və bu o deməkdir ki, biz gənclərə də işlə təmin edirik. İşləyə bilən insanlar da öz işlərimizi təklif edirik ki, bizim komandada gəlib yer alıb işləyə bilərlər.